Dövlət Turizm Agentliyi ölkənin 40-a yaxın kütləvi informasiya vasitəsinin nümayəndələrinin iştirakı ilə Tərtər rayonunun Suqovuşan qəsəbəsində yeni salınmış istirahət parkına media tur təşkil edib. Dövlət Turizm Agentliyinin sədrinin müavini Azadə Hüseynova bildirib ki, yaxın zamanda Suqovuşana turlar təşkil olunacaq və artıq bununla bağlı işlərə başlanılıb. Azadə Hüseynova kütləvi informasiya vasitələri nümayəndələrinə məlumat verib ki, 1970-ci illərdə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə tikilən Suqovuşan su anbarının ətrafında park yaradılıb, əhalinin asüdə vaxtının səmərəli təşkili üçün sahil boyu gəzinti cığırları salınıb, oturacaqlar, söhbətgahlar, uşaqlar üçün əyləncə meydançası, idman qurğuları quraşdırılıb. Artıq istirahət parkının belə deyə hazır vəziyyətindən, yəni birinci mərhələsinin hazır vəziyyəti ilə tanış olursunuz. İkinci mərhələdə yəni park istirahət parkının belə deyə axırına doğru getsə, siz orada məbəd var və məbədin ətrafının abadlaşdırılması nəzərdə tutulur. Bundan başqa bu sahili digər sahillə birləşdirəcək körpünün tikintisi nəzərdə tutulur. Yəni bu ilkin olaraq layihə smetə sənədləri bunun üzərində hazırlanmışdır. Burada geniş yaşıllaşdırma işləri görülüb. 5000-ə yaxın ağac və kol əkilib. Suqovuşan su anbarının ətrafında 7,5 hektar ərazidə yaradılan parkda əhalinin asudə vaxtının səmərəli təşkili üçün hər cür şərait yaradılıb. Burada sahil boyu gəzinti cığırları, söhbətgahlar, uşaqlar üçün əyləncə meydançası, idman qurğuları quraşdırılıb. Həmçinin parkda turist informasiya mərkəzi, kafe, üzən estakada turistlərə xidmət edəcək. Azadə Hüseynova qeyd edib ki, Suqovuşan istirahət parkı üçün ilkin olaraq 4 milyon manata yaxın vəsait ayrılıb. Azadə Hüseynova kütləvi informasiya vasitələri nümayəndələrinə məlumat verib ki, Suqovuşanda turizm infrastrukturunun yaradılması prosesinin ikinci mərhələsində mövcud bayraq meydanının parka adaptasiyası həyata keçiriləcək, geniş miqyaslı abadlıq işləri görüləcək. Emin Babayev, Fəzail Səfərov, Aynur Qara, APA TV.